Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 27 avqust 2021-ci il tarixində Müdafiə Nazirliyinin Salı Hərbi hissəsinin hərbi qulluqçusu Əsgər Həziyev Çingiz Ramin oğlunun həmin gün odlu silahdan atış açmaqla özünü öldürməsi barədə Ağdam Hərbi Prokurorluğuna məlumat daxil olub. Respublika Hərbi Prokurorunun böyük köməkçisi, Hərbi Prokurorluğun mətbuat xidmətinin rəhbəri, ədliyyə müşaviri Firat Əliyev Oxazın sorğusuna cavab olaraq bildirib ki, daxil olmuş məlumat əsasında Ağdam Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib.